Şəmkirdə naməlum şəraitdə itkin düşən ana və 3 az yaşlı övladı tapılıb. Bu barədə qadının qonşusu Sabir Qarayev məlumat verib. Onun sözlərinə görə 27 yaşlı Səriyə Məmmədovanı polis Bakıda tapıb. Məlumata görə hazırda ana və az yaşlı övladlarının səhhətində heç bir problem yoxdur. Qeyd edək ki, 27 yaşlı Səriyə Məmmədova 7-6 yaşında 2 oğlu və 4 yaşında qızı ilə martın 9-u səhər saatlarında yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Bu barədə Səriyə Məmmədovanın qonşusu Sabir Qarayev məlumat verib. Onun sözlərinə görə martın 9-unda qonşu kimi onlara baş çəkməyə gedib. Evin qapısının açıq olduğunu gördüm. Evə girdim, qaz işıq yanırdı. Narahatıq ki, bəlkə başlarına iş gəlib. 4 gündür bir xəbər yoxdur. Bilmirik hardadılar. Bəlkə başlarına iş gəlib və ya hədə qorxu gəlib aparıblar. Evdən gedəndə heç nə götürməyiblər. Sənədləri də evdədir. Artıq polisə məlumat vermişik. Sabir Qarayevin sözlərinə görə Səriyə Məmmədova həyat yoldaşından ayrılıb. Qadının həyat yoldaşı ruhi xəstəxanada yatır.